Orta əsrlərin əvvəllərində döyüşlərdə tərəflərin bir-birlərini ayırt etməsi məqsədilə istifadə edilən dörd bucaqlı lövhə və ya rəngli parça. Bayraq. Bir dövlətin qurulması da bu qədər çətin və əzablı yollardan keçirsə də, amma şanlı sonluqla müstəqillik işığına qovuşması anı möhtəşəmdir. Bütün dövlətlərin tarixində müstəqilliyə gedən yolda itkilər, qurbanlar, qara və qanlı səhifələr var. Bugün adını sevə-sevə, qürurla çəkdiyimiz Azərbaycan da müstəqilliyə gedən yolda bir çox qurbanlar verdisə də, bugün o günləri qürurla anırıq. <Gülüyor> 1918-ci il, qürur verici bir tarix. Tiflisdə Milli Şuranın başçılığı ilə Şərqdə, İslam aləmində ilk müstəqil respublika, Azərbaycan Cümhuriyyəti yaradı. Artıq kimsədən asılı olmadan Azərbaycan özü öz müqəddəratını həll edə biləcək, azərbaycanlılara xidmət edəcək və Azərbaycan adını qürurla qəlbinə toxuyacaqdı bu millət. Uzun sürmədi. 1918-ci ilin noyabrın 9-unda Milli Şura tərəfindən rənglərin dili ilə danışan, Türkün müasirliyə gedən yolda İslami dəyərlərlə irəlilədiyinin göstəricisi bir bayraq qəbul olundu. Min bir həmlə və hilələrlə 1920-ci ildə Xalq Cumhuriyyətinin süqutuna nail olan Sovet hakimiyyəti bir dəfə müstəqil olmuş, müstəqilliyi dadmış bu xalqın bu arzudan, bu məqsəddən əl çəkməyəcəyini anlamaq istəmirdi. Sovet dönəmində Azərbaycan bayrağı dəfələrlə dəyişikliyə məruz qaldı. Amma azərbaycanlıların qəlbində bu bayraq heç vaxt dəyişmədi. İllərlə bir qığılcım gözləyən millət nəhayət 1990-cı ildə xilaskarını tapdı. Heydər Əlirzoğlu Əliyev. Onun başçılığı ilə, onun yolu ilə irəliləyərək nəhayət ki, yenə də üç rəngli müstəqillik bayrağı zirvələrdə öz yerini tapmalı və harda yaşamasından asılı olmayaraq azərbaycanlı adını daşıyan hər bir kəsi öz kölgəsində bu millət üçün birləşdirməli idi. O bir lider idi. Hər kəsi öz ətrafında birləşdirməyi bacarırdı. Bu millətin məqsədi onun məqsədi, millətin arzusu onun arzusu, xalqın istəyi onun istəyi idi. O bir millətin 70 ildir ürəyində bəzən gizli, bəzən aşkar elədiyi arzusunu gerçəkləşdirmək üçün gəlmişdi bu dünyaya. Onun yolu bu xalqın yolu idi. Bu yolda ilk addım 1990-cı ilin 17 noyabrında ümummilli liderimiz Heydər Əliyevin təşəbbüsü ilə Naxçıvan Muxtar Respublikasının Ali Məclisində oldu. Üç rəngli bayraq zala gətirilərək yenidən qaldırılır. Bunu yazın xahiş edirəm. Naxçıvan Muxtar Respublikasının Ali Məclisi qərar alır. Azərbaycan Demokratik Respublikasının üç rəngli bayrağı Naxçıvan Muxtar Respublikasının dövlət bayrağı kimi qəbul olunsun. Zəfərin qutlu olsun, Azərbaycan. Zaman zaman qurbanlar verəcək, canlar alacaq. Amma enməyəcəkdi bu bayraq bir daha. Enməyəcəkdi. Bayraqları bayraq yapan üstündəki qandır. Topraq, əgər uğrunda ölən varsa, vətəndir. Şəhidlik adın mübarək, əziz qardaşım. Bugün bu bayraq zirvələrdə dalğalanırsa və biz onun kölgəsində rahatca kölgələniriksə, bu sənin də adın və andındır. Ant yerimiz, bayrağımız uğrunda verdiyin canın mübarək, əziz qardaşım. Thank you.
1992. Baganyok Jurnalı. Natiq'den yadigar qalan son foto. Ermənilər mənə dedilər ki, türklər bizim kilsəmizi ələ keçiriblər. Adamlarımızın çoxunu öldürüblər. Mən onları təslim olmağa razı salmalıydım. Əks halda məni və 20 əsiri öldürəcəkdilər. Əgər təslim olsaydılar, bizim hamımızı azad etməliydilər. Onlar məni dağılıb uçulmuş kilsəyə gətirdilər. Ermənilər kilsənin 200 metrliyindəki qayalıqların arxasında və kolluqlarda gizləndilər. Mən içəri girdim. Əskərlərimizin bir neçəsinin cəsədini gördüm. Kilsədən tüstü qalxırdı. İslanmış üç rəngli bayraq kilsənin üzərində hələ də ağır-ağır dalğalanırdı. Kilsəyə girəndə soruşdum. Burada kim var? Məni sizin yanınıza yollayıblar. Zorla eşidiləcək səs məni çağırdı. Səsin gəldiyi tərəfə getdim. Yaralı olub olmadığını soruşdum. Yaralanmadığını söylədi. Məndən su istədi. Su yox idi. Ona biraz quru çörək verdim. Soruşdum, səndən başqa kimsə var? Dedi, heç kim yoxdur. O təkdi. 5 gündür ki, tək başına döyüşür. Komandirə söz verib ki, bayrağı və postu tərk etməyəcək. Natiq Azərbaycan bayrağını tək başına 5 gündür ki, kilsənin başında qoruyurdu. O təslim olanda ermənilər hələ də 5 gündür ki, tək bir adamla döyüşdüklərinə inana bilmirdilər. Natiq ona görə 20 nəfərin ölməsini istəmədiyindən təslim oldu. Əlində üçrəngli bayrağımız saqqallıların arasında gedəndə əcnəbi jurnalistlər onun şəklini çəkdilər. Sənin və sənin simanda bütün şəhidlərin adı ilə başlayır Azərbaycan. Yaşamasan da, yaşadır səni Azərbaycan. Sinənlə can qurban oldu, sinən hərbə meydan oldu. Hüququndan keçən əskər hərə bir qəhrəman oldu. Heminin sözlərində də deyildiyi kimi, sinən hərbə meydan oldu, Azərbaycan. Amma bugün Azərbaycan əskəri təkcə hərb meydanlarında yox, idman meydanlarında. Siyasi meydanlarda da adını və bayrağını zirvələrə qaldırır. Azərbaycan Respublikasının prezidenti İlham Heydəroğlu Əliyevin 2009-cu il qərarı ilə 9 noyabr Azərbaycanda Dövlət Bayrağı günü elan olunur. Bizim bayrağımız bizim canımızdır, bizim ürəyimizdir. Bizim bayrağımız Dağlı Qarabağda, Xankəndidə, Şuşada dalğalanacaq. Eşq olsun Azərbaycan bayrağına. Yaşasın Azərbaycan. Bayrağ bayramı mübarək Azərbaycan.